Vergilərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Baskaza şousuyla bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Baskaza şousunda. Necə inandıracam Rəşidi? Dünən evə gəlmədim ki, bəlkə utandığından çıxıb gedərsən. Sən nə sırtıq adamsan. Rədd ol, ged evimdən. Sibillərimi də götür, çıx, ged! Kəs səsini, cavab ver! Sən özün adına hazırlaşmışdın! Mən?
Yəni mən o qədər axmağam ki, öz elədiyim şeyə görə əsəbləşim? Hə? Qurbanım, hər günahım yoxdur. Düz deyirsən, sənin günahın yoxdur. Günah məndədir ki, mən səni boş bıraxmışam. Sən məni ora çağırmışsın ki, məni pərt eləyəsən. Nədir? Çağıracaqdın ki, atan gilin yanında mənə əsəbi görsünlər, hə? Onlar da gəlmədi, nə oldu? Alınmadı? Çıxan deyiləm. Sən uşaq qədri biləsən. Sən? Nə deyirsən de? Nə inirsən elə, amma mən nicatsız bu evdən çıxan deyiləm. Sən rədd ol, get, mən gətirərəm. Çıx, get. Getməyəcəm. Getməyəcəm. Nicatı gətirməyincə heç ara gedən deyiləm. Burada gözləyəcəm. Hər sərbədən sən cavab de, unutma. Ağlama könül, ağlatma. İçimdə tufan yaratma. Sənə dəyən hər zərbədən sən cavab de, unutma. Mənə Nazimgil əsəbi göstərmək istəyirdi. Güya mən xəstəyəmmiş. Deyilsən? Yox, yox, mən xəstə deyiləm. Mən xəstə deyiləm. Elə bil, beynimin içində kimsə oturub o mən idarə edir. Gözümü yuma bilmirəm. Gözümü yuma bilmirəm. Gözümü yuman kimi gözümün önünə Zümrüdün xəyanəti gəlir. Xəyanət? Zümrüd? Qız səni bu halınla qoyub getmək deyə xəyanətkar oldu. Hər gün onu döyürsən, söyürsən. Niyə getmədi? Özünə özünə sual ver. Çünki məni sevir. Qarşılığını belə verirsən.
Kəs səsimi. Hara gəlsən də məndən qaça bilməyəcəksən. Dedim kəs səsimi. Özün də bilirsən ki, səhvsən. Rədd ol! Rədd ol! Nadir işdə deyil ki. Gəlməyinə gəldi, axşam getdi, dedəbə gedirəm. Nə? Düzü mən də zəng elədim. Öz nömrəsinə zəng çatmırdı, iş telefonda işdə qalıb. Ay, lab, narahat oldum. Deyirəm, birdən başına nəsə iş gələri. Ləman xanım, bil ki, yer biləm. Nadir məlum olsa oradalar. Başa gedək, baxaq. Hə, gedək, tez. Amma getmək lazım olanda mən özüm sənə deyəcəm. Amma sizin indiki hərəkətinizdən belə çıxır. Mən o pulu ona görə verdim ki, sən rahat olasan. İnanasan ki, biz səni aldatmırıq. Həm də özün istəmişsin də pulu. Düz deyirsiniz. Özüm istəmişdim pulu. Siz mənim bacımın əməliyyatı üçün pul verdiniz, mən də sizə uşaq verdim. İndi isə getmək vaxtımdır. Humay, sən elə ki, qal. Nə vaxt lazım olsa, mən özüm sənə deyəcəm. Sevda kimdir? Yazıb ki, kursda görüşərik. Kurs yoldaşımdır. Onda niyə belə heyecanlısan? Elə bir nəsə qəbahət iş görmüsən. Müəllim axşama kurs salıb, mən də səndən icazə almadan qıza dedim ki, gələcəm. Gedə bilərəm. Əlbəttə gedə bilərsən. Qardaşıva deyərəm, gələr dalınca. Mən də elə bildim ki, nəsə oğlan... nəsə qorxutdun məni. Yo, danışmıram. Qızım, sən bilirsən də... biz nələr çəkmişik. İstəyirəm yenidən o həyatı təzədən yaşayım. Yaman qorxutmuşdun məni. Yox, sən mənim qızımsan. Sən əli iş görməzsən. Hə, qızım? Belə şey olar. Harada da xəyə bu?
telefonuna zəng deyilir, adam telefona da cavab vermir. Elə bil ki, yer yarılıb yerin içinə girib. Ləman xanım, sakitləşin. Belə olsa Nadir müəllim tapa bilməyəcəyik. Sakitləşsəm, nəsə dəyişəcək, adam yoxdur da. Bəlkə Nazim müəllimə deyək? Yox, onlara demə. Demə onlara. Onsa problemləri çoxdur. Bundan dəlləşməsinlər. Bəs soruşsalar? Soruşsalar heç nə. Elə elə ki, soruşmasınlar. Bir sən eynirsən, iş nömrəsindən götürsünən Rəşidin telefonuna SMS yazırsan. Bildin? Yaxşı. Ana, çoxdan oyanmısan? Yox, indi. Ofeli ara getdi. Rəfqəsi gəl. Rəşid, sən özün onu aparaydın da. Ana, da taksi ilə yola saldın. Sən mənə demədin, dünən haradaydın? Zümrüt gilə getmişdim. Hə? Necə idi Zümrüt? Çox yaxşı. Şükür, mehribanlaşıblar. Bəlkə özlərin sən elə göstəriblər. Yox, ha, yox. Mən anayım. O saat hiss eləyərdim. Hə, Nazim, mənəm. Hə, gələndə iki çörək alarsan. Bir də o demişdim ha sənə. Hə, özən ki, əlbəttə yarayacaq. Üzü yuxudan durub hazırlaş. Qızım, yemək gətir. Gətirim də. Apar, qaytar. Niyə? Bəyənmədin? Bəyənərdim. 18 yaşım olsaydı, bəyənərdim. Sevinərdim də. Amma indi mənim barmaqla telefon işlədən vaxtım deyil. Barmaqla telefon nə daha ya da? Smartfon sən nə günə qoydun? Ağıllı telefon. Hə, mən nə deyirəm, smartfon deyirəm də yəni. İngilis dilinin tərcümədə ağıllı telefon deməkdir də. Göstəndi nəsə dedin, tərcümə elədin də, eyni şeydir, smartfon. Ay qızım, fikir vermə, hərdən bir ilkinin tutması olur. Yemək gətir. Yaxşı. Yaxşı qızım. Digərim bunu işlətmək çox çətindir. Ay, sağ ol. Ata, bir gün öyrənəcəksən. Nə? Ata, bir günə öyrənəcək? Nə olub ki mənə? Gün var əsrə bərabər, Cengiz Aytmatov. Bax, bu söz öz həqiqətini burada doğruldacaq. Eşi, uşaq büzdürdü, apar qaytarır. Yata, hamının var, sən niyə olmasın? Həm də ki, bir telefon əlində aciz qalacaqsan sən. Hədə, vaxt vardı, bir telefon var deyə aciz qalırdıq. İndi bir telefonun əlində aciz qalmışım. Gördün sözüm. Hə, bir söz də deyim. Bir söz də deyim, ata bilirsən də, bugün anamızın növbəsi deyə biz orada qalacaq. Onda mən kursa gedəcəm.
Oradan gələndən sonra bir yerdə gedərik. Ha, gözləyərəm səni. Gələrsən bir yerdə gedərik, ha. Yaxşı gedeyim elə, gətir də da. Ha, gedim, gətirəm. Parmaq telefonudur. Deyirsən, araları yaxşıdır, hə? Hə, elə görünürdü. Hər şey görünən kimi olsa, nə var ki? O filin icatı da apardı. Hə, anam. Dedi, yanımda olsun. Axşamınız xeyir. Axşamınız xeyir. Yox, kızım, mən özüm aparıram. Özüm zəhmət çəkməyəcəm. Saat neçədə idi lan o kızım? 11 işləyib. Bəs bu vaxta kim oradasınız? Şirkətdə. Bu şirkət o xəstə uşaqdan artıqdır. Nadir işləyir də onsuz da. Sən heç olmasa vaxtında gəl. Vacib olduğu üçün şirkətə çağırdı məni. Yoxsa bilirsiniz, mən Övşəni tək qoyub evdə getməzdim. Səhv başa düşməyin, kızım. Xətrinə dəyməsin. Bab, doğma kızım da olsa, onu da deyərəm. Bəs indi Nadir Ardad gəlmədi. Ata, mesaj yazdı ki, axşam işdə olacaq. Neçə ildə başa sala bilmədim sizi ki, həmişə axşam yeməyində hanınız süfrə arxasında olun. Elə hərə bir tərəfdədir. Hazırlaş, sabaha saxlama. Nəyə hazırlaşım? Nə bilim, Esun Qavuz adı bir yıx. Bundan sonra şirkətdə qalacaqsan. Mən nə vaxt get desəm, onda gedəcəksən evə. Nə? Bu hardan çıxdı? Bu hardan çıxdı, budur cavabın. Çingiz Qurbanov, mən neynəmişəm ki sən belə? Neynəyəcəksən? Zümrüt, mən səni tək qoya bilmərəm. Çingiz axı... Zümrüt... Nə dedim, onu da eləyəcəksən. Eşitdin məni. Olmadı ki. Görüm, necə demişdilər bunu? Ben görək. Ha, alındı. Ata. Hı. Bugün sənə görə anamızın yanına gedə bilmədik. Telefon alıb məni zibilə salmışsınız. Gəlin bunu öyrədin, sonra gedərsiniz də. Gəlin görüm, gəlin. Bax. Bax, bu yaşıl düymə nədir? Üstündə bax, qırmızı üç yazılıb. Gilas ağacına oxşayır.
ata sənin o gilas ağacına oxşayır dediyin şey WhatsApp'dı. O üstündə 3 dənə qırmızı var, o da sənə gələn mesajlardır. Sağ ol da, sağ ol. Dünən sənə WhatsApp açıldı, bu gün 3 dənə mesajın gəlir. Bir dəqiqə deyən görmə, mən WhatsApp, WhatsApp bilmirəm. Bax, bu nə işə yarayır? Bax, atam, bu ağıllı telefonlarda ani mesajlaşma sistemidir. Yəni ki, sən WhatsApp vasitəsilə şəkil, video, audio göndərə bilərsən. Ay, qız, bir dəqiqə deyən, sən nə danışırsan? Belə danışım ki, şeyində qorxudursan, bax. Səndə bu da kontakta nə qədər adamlar var, düzdür? Və onlarla rahat mesajlaşa bilərsən. Və bir dənə belə meyxana da var, WhatsApp-a gir, darıxmışam sən. Yaxşı, necə, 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 de görüm, necə. Bax, bax, bu kontakt var, ha. Baba, bunlarla rahat mesajlaşa bilirsən, ha? Yaxşı, mən bu WhatsApp-la, o Rusiyyətdəki qonunla danışa bilər, ha? Rusiyyət? Sən belə işlərində olub, çox sağ ol. Yaxşı, yaxşı, boş-boş danış, boş-boş danışma, Xudaya görə. Yaxşı, necə eləyim, bax? Onlar da, onlar. Baba, baba, deyən, deyən, buna gir. Ay, sabah, buna gir. WhatsApp-da mənə göstərilər ki, qızım. Ata, sən göstərmirlər, kamera açıldı, yəni statusa şəklivi qoya bilərsən. Yaxşı, o statusa nə işə yarayır? Statusa yox, status. Mən sənə deyim də, bax. Bax, sən burada öz şəklivi çəkirsən, qoyursan ora. Sənin dostluğunda olanlar da, məsəl üçün, sən nə yiyirsən, nə içirsən, hara gedirsən, nə giyinirsən, nə inirsənsə, şəkil çəkib qoyursan, onlar da baxır, deyir, aa, nə yaxşı. Hətta qızlar güzgüdə şəklini çəkib qoyurlar. Gördün? Niyə? Yaxı, bir dəyə, bir dəyə, bir dəyə, gəl, gəl. Ay, yavaş gözümüzü çıxarmış. Ay, yavaş gözümüzü çıxarırsa. Ay, yox, məndə alınmır, nəsə. Necə sən, Ofeliya? Günün necə keçir? Normal. Elə bil, yaxşı deyilsən, axı, nəsə olub? Olmuyor be işte. Ofeliya, mənə nəsə gizlətmirsən? Gizlədirəm. Nəyi? Atamla anam. Axır vaxtlar tez-tez yadıma düşürlər. Əslində, həmişə yadımdadılar, amma indi elə darıxıram onlar üçün, çünki elə darıxıram. Atamla anam mənim də yadımdan çıxmır. Amma artıq qəbul eləmək lazımdır, onlar yoxdurlar. Həyatımızda nə baş versə də, həyatımız nə qədər dəyişsə də, nə qədər vaxt keçsə də onların yerini heç kim vermir, heç kim. Elədir. Adam həmişə birindən danışardı, məsləhət verərdi bizə. Biz də ürəyimizi boşaldardı. Bütün yorğunluğumuz gedirdi, bütün qorxularımız yox olurdu. Amma indi... İndi atam, anam yoxdur, amma sən varsan, Çingiz. Ofeliya, mən atam kim ola bilməyəcəm. Amma indi pis olanda gəlirəm, sənlə dərdləşirəm. Thank you.
Gagaş, ne inirsen? Hiç. Yine Tomris'i fikirleşirsen. Uzun vaxt ayrı qalsaq da fikrimdən çıxmır. Başa düşürəm. Bəs bizimkiləri nə edək? Telefon almağımız səncə işə yarayacaq? Bu arədə rahat ol. Mən işimi bilirəm. Bəs ay keçə, dərmanın var, öz başına niyə çəkmirsən? Mən sənə deyirəm ki, bu mövzu mənim üçün bağlanıb. Bağlanmaq deməklə olmur da. Olur da, Cavad, olur. Olmur. İlkin. Yaxşı. Bax, sən sabah Tomrisi başqasının əl-ələ görsən. Nə bilim, Tomris evlənsə, başqasına ərə getsə, neyəcəksən? Ağzıva gələni danışma. Ay, sağ ol. Deməli, sən də ağzıva gələni danışırsan da, ürəyindən keçənləri yox. Yaxşı, nə deməyimi istəyirsən ki? Nə deməyini yox, görürəm axı sən Tomrisi sevirsən. O məni istəmir. İstəyir. İstəməsə bu pul söhbətinə görə səndən bir yerdə qalıb işləməzdi. İlkin. Dünya birinci addımı qarşı tərəfdən gözləyən küslü insanlarla doludur. Niyə başa düşmürsən? Yaxşı, Cavad. Tomrisən barışacağım. Sən burada işin qutarıb. Pulvu da almışsan. Gedə bilərsən. Müzik
Cavanşirə baxmaq. Şimdi kimi danışırsan? Zümrüt, sən get, sən qarışma. Gedim əzlafın işini bitirib gəlləm. Ofeliya ilə danışdım. Hə, nə dedi? Dedi, atasından qalan evdədir. Başa düşməyim, o rəfiqəsi ildə deyil ki. Yox. Rəşid Ofeliyanı evdən qovub. Deyib, uşaq məndən deyil. Silindirlərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Baskaza Şulsu ilə bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Baskaza Şulsunda.